belə bir əsərin hazırlanması bu birinci dərsliyidir və birinci bizdə Dövlət İdarəçilik Akademiyası Prezidenti yanında Dövlət İdarəçilik Akademiyası. Azərbaycan bilirsiniz, inkişafı insan potansiyalına, onun iqtisadiyyatda insan kapitalına çevrilmesine çok vacip bir amildir ve Azərbaycanın mənimdə prezidentin 2006-cı ildə danışım, ama 2003-cü ildə prezident ilk iliydi. Çürük'te Dünya Sammitinde çıxış edəndə o inkişaf konsepsiyasını belə izah edir ki, converting black gold to human gold. Yani nəzərdə tutulur ki, bu gəlirlər ki, neft, gaz gəlirləri, bunlar insan potansiyalının inkişafına, onun kapitala çevrilmesi. Ve bugün biz müşahidə edirik ki, bu artıq öz əksini tapıb. Bilirsiniz, Azərbaycan, bilirsiniz, bu ölkələrin inkişafını, ölkələri idmandaki kategoriyalarından qiymətləndirsək, mesela Azərbaycan İqtisadi imkanlarına göre bugün dünyada 75. yerde. En muasir inkişaf göstericisi olan inklusif inkişaf 12 parametreler müəyyən olunur. Dünyada 25. yerde. Həmin əhalinin sayına göre 90. yerde olan Azərbaycan enerji transformasiyasına göre dünyada 32. yerde. Yoksulluğu hələ həmin ildə ki, mən danışıram, keskin azalır. İndi 5,5-6% rəsmiyən belə rəqəmlər dərc olunur. Hərbi yəni də 75-ci imkanı 60-cı yerlərdir. Bunlar neyin nəticəsidir? Bilirsiniz, idarə etmənin çox sadəcə bir düsturu var. İmkanlar, idarə etmə və nəticə. Əgər imkanlar məhdudursa, idarə etmə yüksəkdirsə, deməli nəticə yüksək. Bunu başqa cürdə həll etmək olar. Əgər imkanlar məhduddursa, nəticə yüksəkdirsə, deməli idarə etmə yüksək. İdarə etmənin formalaşdıran bilidir, bacarıqdır. Vaxtında həyata keçirilən bu, məsələn, Azərbaycanın belə inkişafı, bilirsiniz, İdman gəlmə qayda idmana. Çekisi aşağı olan, belki güləşki, çekisi daha yüksək olan necə onu ilə rəqabət apara bilər? O hansısa üsulları bilməlidir, hansısa fənləri bilməlidir. Dövlət idarəçiliyində bu fənlər dövlət idarəçilik texnologiyaları. Azərbaycanın bu sahədə belə yüksək səviyyəyə qalxması Prezident İlham Aliyevin bu yeni dövlət idarəçilik texnologiyaları. Azərbaycanın dedim 32-ci yerdə enerji transformasiyasına görə. Bunu biz haçan yağın məndən yaxşı bilir. Prezident bunu 2004-cü ildə başlamışdı. 2004-cü ildə Azərbaycanın vəziyyətini təsəvvür edirsiniz, siz bilirsiniz. Bu 2000-ci ili hazırlamaq lazımdır, 2003-cü ili hazırlamaq lazımdır. 13% hali qaçqın, bir min problem, bunları kompleks əleyhə prezident bərpa olunan enerji inkişafı üzrə milli proqram qəbul edir. 2004-cü il. Sonra 2009-cu ildə təşkilat yarandı. 2009 ilə 2023 arası 14 sərəncam və fərman qəbul olundu bunun barəsində. 23-cü ildə, 23-cü sonunda, 24-də bizə COP29 keçirdəndə bizim dırnaq arası dostlarımız deyəndə ki, bu olmamalıdır, neft ölkəsidir və s. Hələ Dünya İqtisadi Forumu hesabat dərc etdi, ölkələrin iqtisadi enerji transformasiyası. Azərbaycanın indeksi 62, dünyada 32-ci yerdə. Kimi qoymuşdu geride? İtalyanı, Belçikanı, Çekiyanı, 32-ci yerdeydi. Efektivliğine gelendi, yani de o üstüne gelendi. Dünyada birinci yerde. Çünkü $1000 ABŞ dolarına, alıcılık kabiliyetine 2.62 vahid enerji transformasyası olmalı.
Ben ne için deyirəm, bunlar 36 il keçirdir ve ölkə sürətlə inkişaf edir və bu kitabın yaradılması, bu dərsliyin yaradılması, bu inkişafın yeni bir mərhələsi. Mən bir daha öz adımdan, bizim tələbələrimizin adından sizə təşəkkür bildirirəm ki, bilirsiniz, bu gözləri açıl, bizim gözəl tələbələrimiz var. Bizim ilk növbədə akademiya çox sağ olun, Vüsal müəllim də bizə çox kömək edir bu sahədə. Bizim akademiyamızın ən görkəmli şəxsləri bizim tələbələrdir. Onun için onlara ancak bilik vermeye lazımdır. Onlara yol göstermeye lazımdır. Kalanların özü öğretmeye lazımdır. Bunlara yolu gösterirsen özü gelir. Onun için bu da biz yolu açıyor. Onun için ben Vüsal müəllim size, bütün müəlliflərə, bütün kollektivimizə təşəkkür bildirmək istəyirəm.